Naxçıvan Muxtar Respublikası Dövlət Yol Polis İdarəsinin rəisi polis polkovnik leytinantı Aydın Ağayev vəzifəsindən azad olunub. Bu barədə Naxçıvandakı mənbələrdən məlumat daxil olub. Aydın Ağayev Naxçıvan Muxtar Respublikası Daxili İşlər Naziri Fazil Ələkbərovun əmri ilə vəzifəsindən azad olunaraq sərəncama götürülüb. Amerika Birləşmiş Ştatları Senatı ölkənin Azərbaycandakı səfiri postuna Irli Litzenbergerin namizədliyini təsdiq edib. Irli Litzenbergerin namizədliyi Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump tərəfindən irəli sürülüb. O, müxtəlif vaxtlarda Almaniyanın Marshall fondunda böyük elmi əməkdaş, Amerika Birləşmiş Ştatlarının NATO-dakı missiyasının rəis müavini, NATO-nun Əfqanistandakı böyük mülki nümayəndəsinin müavini, Amerika Birləşmiş Ştatlarının Serbiyadakı səfirliyində missiya rəhbərinin müavini və Birləşmiş Ştatların Qazaxıstandakı səfirliyində missiya rəhbərinin müavini vəzifələrində işləyib. Səbail rayon icra hakimiyyəti başçısının müavini Abid Əliyev vəzifəsindən azad edilib. Bununla bağlı rayon icra hakimiyyəti başçısı Vüqar Zeynalov müvafiq əmr imzalayıb. Vüqar Zeynalovun digər əmri ilə həmin vəzifəyə Vüqar Şıx Məmmədov təyin olunub. O, bundan öncə Mədəniyyət Nazirliyində şöbə müdiri vəzifəsində çalışıb. Abid Əliyevin Bakı şəhər icra hakimiyyəti başçısı aparatında idarə rəisi təyin ediləcəyi gözlənilir. Avropa İnsan Hüquqları Məhkəməsi ölkədən çıxışı qadağan edilmiş 11 Azərbaycan vətəndaşının hüquqşünas və jurnalistlərin işi üzrə şikayətləri təmin edib. Avropa İnsan Hüquqları Məhkəməsi ərizəçilərin Avropa İnsan Hüquqları Konvensiyasının 13-cü səmərəli hüquqi istifadə, habelə bu sənədin 4 sayılı protokolunun 2-ci hərəkət etmə azadlığı maddəsinə zəmanət verilmiş hüquqlarının pozulduğunu hesab edib. Avropa İnsan Hüquqları Məhkəməsi şikayətçilərin hər birinə 5000 avro mənəvi təzminat ödənilməsinə qərar verib. Məhkəmə xərclərinə görə isə şikayətçilərə 1000 avro ödənilməlidir. Kompensasiyanın ümumi məbləği 64000 avrodur.